İlqar 24 saat durmadan ona qulaq astı. Dolaşıram orada burada. Elza Seycan dağlarda oxudu və şeir qoşdu. Bacara bilmirsən sən bu dəli ilə. Yox! Bu azmış kimi hirsini İlqarın üstünə döktü. Hərdən mənə əsəb gəlir, mən istəyirəm ki... Sabah saat 17:30-da İlqar bir gün sağ qalmaq üçün nələrə əl atdı?